Oğuzun bir sayılı tam orta məktəbində tibb bacısı olsa da, burada tibb otağının olmaması lazımi və vaxtında tibbi xidmətin göstərilməsini mümkünsüz edir. Vacibdir məncə tibb bacısının olması, çünki böyük məktəbdə hər bir uşağın ehtiyacı olur. 524 şagirdin təhsil aldığı bu təhsil ocağında tibbi ləvazimat və dərman preparatlarının olmaması heç də ürəkaçan deyil. Məktəbin tibb bacısının sözlərinə görə vaxtaşırı kiminsə səhhətində problem yaşanır və hər hansısa şagird yıxılaraq əzilir. Bu zaman ona ilk tibbi yardım göstərilməsində çətinliklə üzləşir. Məktəb rəhbərliyi tibbi xidmətin zəruriliyindən danışsa da, nədənsə problemin nə vaxt və hansı yolla həllinə aydınlıq gətirməyib. Aydın, məsələn, mütləq tibb bacısı, tibb işçisi olmalıdır ki, bilsin, ilk yardımını göstərsin, ondan sonra xəstəxanaya, digər həkimlərə müraciət etmək olsun. Oğuz rayon Qumlaq kənd orta məktəbində isə bu problem bir qədər fərqli şəkildə yaşanır. Müasir üslubda inşa olunmuş yeni məktəbdə bütün lazımi tibbi ləvazimatlarla təmin olunan həkim otağı var. Ancaq problem ondadır ki, burada tibb bacısına ehtiyac var. Təbii ki, biz daha çox bilirik bu zəruriyyətin lazım olduğunu tibb bacısının. Ümumiyyətlə, istər məktəbdə, istər hər bir uşaq olan kollektivdə tibb bacısına ümumiyyətlə zərurət daha çoxdur. Bu yüzden kiminsə səhhətində problem yaşanarsa, onu dərhal rayon mərkəzi xəstəxanasına çatdırırlar. Ancaq vaxt amilini unutmaq olmaz. İtirilən hər dəqiqə xəstənin həyatı bahasına başa gələ bilər. Bir var ki, tibb bacısı məktəbin özündə bilavasitə olsun, bir də var ki, kənardan hansısa bir hadisə ilə, yəni biz ora çağırılıb gəlsin. Olsa çox yaxşı olar, əlbəttə ki. Məktəb rəhbərliyi məsələ barədə dəfələrlə aidiyyəti orqanlara müraciət etdiyini, ancaq nəticə əldə olunmadığını bildirib. Məktəbimizə müxtəlif ştatlar verilmişdi. Təəssüf ki, bu məktəb üçün tibb bacısı ştatı verilməmişdi. Rayon təhsil şöbəsinin məsul əməkdaşı da vəziyyətdən xəbərdar olduğunu bildirdi. Bütün tibbi ləvazimatlar var, lakin bütün bu həmin tibb bacısı ştatları mərkəz xəstəxana tərəfindən müəyyənləşdirilir. Ümid edirik ki, Oğuz məktəblərində bu vəziyyət uzun müddət davam etməyəcək. Pərvanə Mustafayev, İlham Əhmədov, Sərxan Məmmədov, Oğuz.